Gəncədə iki nəfərin yaralanması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə şəhərin Mirzə Abbas Abbaszadə küçəsində qeydə alınıb. Vaz 2107 markalı avtomobil ilə Hyundai markalı avtomobil toqquşub. Zərbənin nəticəsindən Hyundai markalı avtomobil aşıb. Qəza zamanı iki nəfər yaralanıb. Xəsarət alan şəxslər Gəncə şəhərində yerləşən xəstəxanaların birinə yerləşdirilib. İlkin məlumata görə hər iki şəxsin vəziyyəti ağırdır. Faktla bağlı araşdırma aparılır. Xanım Mircəfərli, Nazir Quliyev, Dünya TV.